Vallah hamısını. Ki başının səlahiyyətində axıldı, mən deyə bilmərəm heç nə. Onunla bağlı bir işim yoxdur. Artur uzaqlaşdırılıb, nə isəs olur? Əsasları gedib donsuzda. Ən əsası təhsil naziri təzə qərara qəbul eləsin, amma bu dəfə tələbələrin xeyrinə. Yəni, nə universitetin xeyrinə olsun, nə də ki, yenə naziriyyə tərəfi olsun. Yəni, daha doğrusu orada, yəni təhsil nazirin qəbul edir qərarlar. Tələbəyə uyğun olsa, həm təhsil sistemi yaxşılaşar, həm tələbə dərsini yaxşı oxuyar. Bu qədər. Maraqlanmıram siyasət. Tanımıram, ey nazirlərimiz. Tanımışsınız. Valla bilmirəm, başçımız çox gözəldir, indi hansını uzaqlaşdırar özü bilər. Hələ ki, fikrimdə olan bir nazir yoxdur. Başqa bir nazir yoxdur, hamısı yerli yerindədir. Nə göz deyəcək, yəni. Biz sıvar millət idi, yəni. Nə göz deyə bilər. Rahimizi bir ehtiyib edəcək, yəni çıxarda. Başqa mən kimi deyərəm, indi cavan kadr daha üstünü bilmək lazım. Nə bilirəm, bilmirəm. Vallahi o ölkə başının səlahiyyətində olan iş taxısı, sualı mənə desiniz. Bəli, bir vətəndaş bu ölkəyə nə deyə bilərsiniz? Yəni? Mən istərdim ki, nazirlər öz vəzifə borclarını vicdanla yerinə yetirsinlər, ləyaqətlə işləsinlər, xalqına, millətinə, vətəninə, namusuna xidmət eləsinlər. Amma nazirin vəzifədə qalıb-qalmaq bu məsələsi prezidentin səlahiyyətində olan məsələdir. Yaşlılar gəlsə yaxşı olar. Daha hansı nazirin? Bəli. Daha hansı işinə daha pasivdirsə onların daha uzaqlaşdırması daha düzgündür, məqsədə uyğundur. Ha, indiki nazirlərə də çox narazılığım yoxdur. Heç bir problemim yoxdur nazirlərlə. Mən valla hansısa bir nazirin vəzifəsini uzaqlaşdırılmasını nə arzu edirəm, nə də gözləmirəm. Amma mənə görə haqlı tədbirlər doğrudur. Yəni ölkənin ümumi inkişafına, irəli doğru inkişafa məncə bu cür dəyişikliklər, yeniləşdirmələr və əlbəttə bir olmasa olmaz ki. Heç nə dəyəndir. Yəni o prezidentin özünü fikridir. Yəni dövlət o idarə edir və bilir ki, kimi çıxartmaq lazımdır və kim öz mövqeyindədir. Mən onu deyə bilmərəm. Bilmirəm mən. Mənə maraqlandım. Nazir tanıyıram ki, dur, tanıdıqlarınızın içində? Heç tanıdığım yox. Nəqliyyat naziri. Əlavə olaraq? Əlavə olaraq heç bir şey. Yəni mən nəqliyyat nazirinin uzaqlaşdırılmasını gözləyirəm. Çünki yollarda bu dəqiqə vəziyyət bərbad gündədir. Şpirin. Şpirin. Hamısı təsdiqlənib. Yəni, gözləntiniz varmı? Yox. Ana prezident özü bilir hansını nazir uzaqlaşdırsa, məsləhət olar, hansını uzaqlaşdırmasa. Yəni, məsləhət, ana prezident nəyə məsləhət bilirsə, o bizdən yaxşı bilir. Düzü, o işin incəliklərini mən bilmirəm, hansını uzaqlaşdırıb, hansını uzaqlaşdırmayıb. Amma mən bilirəm ki, bizim dövlət başımız çox müdrik, tədbirli, uzaq görən, perspektivi görən bir siyasətçidir, dövlət xadimidir. Və mən onun bütün siyasi fəaliyyətini dəstəkləyirəm və o incəlikləri mən bilmirəm, yenə nə edib. Onun lazımı addımların atacağına mən inanıram, onu da dəstəkləyirəm. Prezidentimiz kimi uzaqlaşdırsa, biz onunla razılaşmalıyıq. Çünki o siyasi ikibizliyidir. Biz sadə adamlarıq. Mən valla, mənim işim yoxdur elə şeyinə.